Mart ayında yağan intensiv yağışlar bəzi cənub rayonlarında təsərrüfat sahiblərinə ciddi zərər vurub. Əkin sahələrinin su altında qalması onları çıxılmaz vəziyyətdə qoyub. Kənd təsərrüfatı ilə yanaşı ev və obyektlərə də ciddi ziyan dəyib. Xəbər zamanı xəbər verir ki, Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir Rızayev vətəndaşlara dəymiş zərərin ödənməsi ilə bağlı məsələyə aydınlıq gətirib. Cənub bölgəsində seldən zərər çəkmiş vətəndaşlara kompensasiya ödənəcək. Bunu Xəzər xəbəri açıqlamasında Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir Rızayev deyib. Komitə sədrinin sözlərinə görə, sel nəticəsində Masallı və Cəlilabad rayonlarında əhaliyə dəymiş zərərin ödənməsi nəzərdə tutulub. Millət vəkili bildirib ki, artıq selin əhaliyə vurduğu zərərin hesablanmasına başlanıb. Tahir Rızayevin sözlərinə görə sel geniş ərazini əhatə etmədiyinə görə işlər qısa zamanda yekunlaşa bilər. Qeyd edək ki, son günlər ölkənin cənub bölgəsinə yağan intensiv yağışlar nəticəsində çaylarda və su kanallarında sululuğun artması həmçinin qısa müddətli sel və daşqın müşahidə olunub. Nəticədə Masallı və Cəlilabad rayonlarının bir neçə yaşayış məntəqəsində fərdi evlər, həyət yanı və əkin sahələri, digər obyektlər su basmaya məruz qalıb. Əraziyə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları evlərini su basmış sakinləri təxliyə ediblər. İntensiv yağışlar kənd təsərrüfatına da ciddi ziyan vurub.